Bal min bir dərdin dərmanıdır. Astaranın Miki kəndi təmiz balın ünvanıdır desək yanılmarıq. Arıçı Vüsal Hüseynzadənin min bir zəhmətlə ərsəyə gətirdiyi bu balı aşağıdakı nömrəyə zəng vurmaqla əldə edə bilərsiniz. Çatdırılma pulsuzdur. Heç kimə sirr deyil ki, qadın kişi orqanizmində baş verən hormonal, cinsi, uroloji, ginekoloji problemlərin çoxu uzun müddət normal intim əlaqə və keyfiyyətli intim münasibətin olmamasından qaynaqlanır. Medicina az həyatında nəinki həftələr, hətta aylar, illərlə seks olmayan insan, xüsusən qadınların orqanizmində hansı problemlərə yol açdığını araşdırıb. İmmunitet zəifləyir. Doktor Kari Honigman hesab edir ki, müntəzəm olaraq keyfiyyətli intim həyatı olan insanların immuniteti 43% daha yüksək olur. İmmun sistem xüsusən əvvəllər normal intim münasibəti olan sonradan azalan insanlarda bu əskikliyə mənfi reaksiya verir. Stres hormonları artır. Seks xoşbəxtlik hormonu olan serotoninin sintezi üçün Fabriz rolunu oynayır. Britaniya Universitetinin araşdırmaları göstərib ki, müntəzəm intim münasibətdə olanlar stres vəziyyətlərini asanlıqla aşır. İntim əlaqəsi heç olmayanlar isə stresə qarşı davamsız olur. Erektil disfunksiya başlayır. Erkən boşalma və erektil disfunksiya müntəzəm və keyfiyyətli intim münasibətin olmamasından qaynaqlana bilir. Libid azalır. Doktor Honigman qeyd edir ki, uzun müddət intim əlaqədən uzaq duran insanlarda orqanizm bu hala öyrəşir və libidi azaldır. Prostat xərçəngi riski artır. Prostat xərçəngi pasiyentləri üzərində aparılmış araşdırma göstərib ki, uzun müddət seksdə fasilə kişilərdə prostatit və xərçəngə yoluxmaq riskini 35% artırır. İnsanın özünə güvəni itir. Seksdən uzaq olan insan özünü az cəlbedici hesab edir. İşte, şəxsi həyatda özünə güvənmir. Hesab olunur ki, sperm təbiətən antidepressantdır. Onun çatışmazlığı əhval pozğunluğu, depressiya yaradır. Bu intim münasibətdə qoruyuculardan istifadə edənlərə də aiddir. Qadınlarda vagina zəifləyir, ginekoloji xəstəliklər çoxalır. Seks qadınlar üçün kegel əzələsinin məşqi deməkdir. Uzun müddət əlaqəsiz qalmaq, aşağı çanaq orqanlarında qan durğunluğuna, adneksit və mastopatiya kimi xəstəliklərə yol açır. Hormonal disbalans. Həm kişi, həm də qadınlarda demək olar, bütün orqanların işini pozan hormonal disbalans baş verir. Qadınlarda kişi hormonlarının sayı artır, qadın tez qocalır. Kişilərdə isə əksinə kişi hormonları azalır, onlarda tüksüzləşmə, kökəlmə, bədənin piylənməsi başlayır. Seks yoxdursa, vaxtından əvvəl qocalmaya hazır olun. İntim münasibəti olmayan kişilərdə kişi hormonlarının həddən artıq aktivləşməsi səbəbindən aqressiya baş qaldırır, beynində təşvişli fikirlər çoxalır. Yuxu pozulur, xroniki ağrılar baş qaldırır, içkiyə meyil yaranır.